Sabirabadda hərbi xidmətdən yenicə qayıdan 21 yaşlı gənc dəm qazından boğularaq ölüb. Hadisə ötən gün axşam saatlarında Sabirabad rayonunun Su Qovuşan kəndinin şəhərlə bitişik hissəsində Təbriz küçəsi 10 ünvanında baş verib. Belə ki, həmin ünvanda yaşayan 21 yaşlı Cəmal Yaqubovlu Cabbarov xidmət etdiyi Tərtər rayonundan yenicə ata ocağına qayıdıbmış. Onun gəlişi münasibəti ilə evdə şadyanalıq olub. Deməli, onda qapı da açıq olub. O qapı da açıq olub. Forçalar bağlı olub. Bu qapı da bağlı olub. Rəhmətliyin neyə harada olur? Mən bilmirəm, mən deyirəm Bakıdayım, şəhərdəyim, mən zəng edib Bakı, vəziyyət budur. Tez işdən yarımçıq qoymuşam, mən çıxıb gəlmişəm. Axşam süfrəsi yığışdırıldıqdan sonra Cəmal evdəkilərə hamamda yuyunub istirahət etmək istədiyini bildirib, hamama gedib. Bir qədər vaxt keçib, oğlunun hamamdan gec gəldiyini görən ata narahat olmağa başlayıb. Oğlunun yenə gecikdiyini görən atası Yaqub kişinin ürəyi dözməyib, ikinci dəfə hamama üst tutub. Oğlu Cəmalı səsləsə də bu dəfə ondan səs səmir eşidilməyib. Səsə qonşusu da gəlib, hamamın qapısını sındırıb içəri girəndə gördüklərinə inanmayıblar. Ata şok vəziyyətində qalıb, Cəmala yardım etsələr də artıq gec olub. Cəmal Cabbarov bu gənc yaşında dəm qazının qurbanı olaraq həyatla vidalaşıb. Öz ölümü ilə ata-anasının, iki bacısının və doğmalarının sinəsinə çalın çarpaz dağ çəkib. Hazırda onun ölümü ilə bağlı araşdırmalar aparılır.